В эфире Радио России Дагестан. Danışır Mahaçkala. Axşamınız xeyir, hörmətli dinləyicilər. Dağıstan Radiosu ilə Azərbaycan dilində Mahaçkala 105.6, Dərbənd 104.9, Xasavyurt 101 FM diapazonunda xəbərlər buraxılışını dinləyirsiniz. Mikrofon qarşısında jurnalist Zöhrə Musayeva, rejissor pultu arxasında Minə xanım Mamayeva. Dağıstan başçısının vəzifəsini icra edən Sergey Melikov Moskvaya işgüzar səfəri çərçivəsində Rusiya başnazirinin müavini Aleksandr Novakla görüşdü. Bu barədə region başçısının mətbuat xidməti məlumat yayıb. Qeyd olunur ki, görüşdə respublikada yanacaq və enerji kompleksinin inkişafı məsələləri müzakirə edildi. Aprel ayının 14-də Sergey Melikovun iştirakı ilə keçəcək birbaşa yayım zamanı dağıstanlılar onları maraqlandıran suallarla Respublika başçısına müraciət edə biləcək. Müraciətləri və şikayətləri artıq vaprosmelikovu.ru portalı vasitəsilə və ya agip.rd Instagram akkauntun direktinə yazmaqla göndərə bilərsiniz. Səs mesajları və video suallar 7988-637-0505 nömrəsi ilə WhatsApp üzrə qəbul edilir. Yalnız ilk 2 gün gedişində 200-dən çox sual daxil olub. Hamısı fərqlidir. Bunlar mənzil kommunal xidmətləri, sosial məsələlər, eləcə də dərman təminatı problemlərinə dairdir. Xatırladaq ki, birbaşa xətt aprelin 14-də keçiriləcək və RGBK Dagestan, GTRK Dagestan televiziya kanallarında eləcə də vaprosmelikovu.ru saytında və sosial şəbəkələrdə yayımlanacaq. Qeyd edək ki, canlı yayım gedişində 8-722-6944-76-6944-87 nömrəli telefonlara zəng vurmaqla Respublika başçısına müraciət etmək mümkün olacaq. Dağıstan Parlamentinin sədri Xizri Şıxsəidov vətəndaşların qəbulunu keçirdi. Parlamentin sədrinə müraciət edənlər arasında Qarabudak kənd rayonunun deputatı İslamuddin Abuşev də vardı. Gənc Vahid Rusiya partiyasının ilkin səs verməsində iştirak etmək istəyini bildirdi. Xizri Şıxsəidov bu qərarı müsbət qiymətləndirdi, parlamentin fəal, məqsədyönlü deputatlara ehtiyacı olduğunu vurguladı və partiyanın regional icraiyyə komitəsinin başçısına praymerizdə iştirak proseduru barədə məlumat vermək və sənədlərin tərtibatında kömək etmək barədə göstəriş verdi. Hökumət sədrinin müavini Abdulmüslim Abdulmüslimovun rəhbərliyi ilə Respublika ərazisində sel sularının təhlükəsiz axını məsələsi ilə bağlı iclas keçirildi. Daşqın dövründə sabit vəziyyətin təmin edilməsinin Respublika qarşısında ciddi bir vəzifə kimi qoyulduğunu xatırlatdı. Daşqın səbəbindən fövqəladə halların yaranmasının qarşısını almaq lazımdır. Hər il Terek çayı xüsusi narahatlıq doğurur. Daşqın bir çox rayonların yaşayış məntəqələrini əhatə edə bilər. Buna görə də qabaqlayıcı tədbirlər görülməlidir. Görüşdə Dağıstanın dağ və dağ ətəyi ərazilərində şiddətli sel və torpaq sürüşmələrinin baş verə biləcəyi qeyd edildi. Abdulmüslim Abdulmüslimov bütün müdiriyyət başçılarını sər vaxtı olmağa və daşqın dövrünə diqqətlə hazırlaşmağa səslədi. Hazırda xəbərdarlıq və təmir işləri aparılır. Dağıstanın əmək müfəttişliyinə yeni rəhbər təyin edilib. Hacı Murad Əliyev bu vəzifədə çalışacaq. Onu Respublika hökumətinə təqdim etmək üçün əmək və məşğulluq üzrə federal xidmət rəhbərinin müavini İvan Şklovets Dağıstana gəlib. Qeyd etmək lazımdır ki, əvvəllər Hacı Murad Əliyev Respublikanın icbari tibbi sığortalama ərazi fondunun direktor müavini vəzifəsində çalışıb. Dağıstanın Gənclər Reiş Nazirliyi Ayıq Rusiya layihəsi ilə birlikdə bölgənin bələdiyələri arasında gənclərlə narkomaniyanın profilaktikasına dair işin daha yaxşı təşkili üzrə Sağlam Bələdiyə Sağlam Dağıstan müsabiqəsi elan edir. Müsabiqədə iştirak etmək üçün tematik tədbir təşkil etmək bu barədə hesabatı noyabrın 1-nə dək Gənclər Reiş Nazirliyinin elektron poçtuna göndərmək lazımdır. Müsabiqə Dağıstan Respublikasında gənclər siyasətinin həyata keçirilməsi dövlət proqramı çərçivəsində tətbiq olunur. Dərbənddə şəhər küçələrinin bir-birinin ardınca əsaslı təmirdən sonra yerli sakinlərin ixtiyarına verildiyi onları sevindirməyə bilməz. Bu dəfə su, enerji təchizatı, kanalizasiya, küçəni işıqlandırma şəbəkələri təmir olunduqdan sonra Rızayev küçəsi yenilənmiş formada şəhər sakinlərinə təqdim edildi. Yollar və piyada zonaları dayanacaqlar göz oxşayır. Xatırladaq ki, ötən il Mahal Darvazası adı altında Rızayev adına küçənin abadlaşdırılması layihəsi kiçik şəhərlər və tarixi yaşayış məntəqələri 2020 Ümumrusiya müsabiqəsinin tarixi yaşayış məntəqələri nominasiyasında qalib gəldi və federal büdcədən layihənin tətbiqinə qrant verildi.
bugün ölkəmizdə hərbi komissarlıq əməkdaşı günü qeyd olunur. Hərbi komissarlıqların keçmişi və müasirliyi şərəflidir. Ölkəmiz sınaqlara məruz qalırkən, xüsusən Böyük Vətən müharibəsi illərində komissarlıqların rolu əvəzsiz olub. Bugün də onlar məsul tapşırığın tətbiqi, Rusiya Federasiyası silahlı qüvvələrinə çağırışın təşkili ilə məşğul olur. Rusiyada həmişə yalnız mərd, igid və oğullar silahdaşmağa, vətəni müdafiə etməyə layiq görülüb. Məhz bu yolla Böyük Knyaz Svetoslav Vladimir Manamaxın, Aleksandr Nevskinin drujinaları formalaşmış və onlar doğma torpağın hər qarışı uğrunda qəhrəmanlıq şücaəti göstərmişlər. Sonralar dövlətçilik əsaslarının tərəqqisi daha güclü qoşunların təşkilini tələb edirdi. Birinci Pyotr məcburi xidmət əsasında qoşunların komplektasiyasını təsis etdi. Bununla da Rusiyada daimi nizami ordu təşkilinin əsası qoyulmuş oldu. Nizami Rusiya ordusunun inkişafı ilə bərabər 18-ci 19-cu əsrlərin kəsişməsində xüsusi orqanlar formalaşdı və onlar komplektləşdirildi. 1917-ci ildən sonra Rusiyada yeni dövlət hakimiyyəti sistemi yaradıldı. 1918-ci il aprelin 8-də Xalq Komissarları Şurasının dekreti ilə bütün ölkə üzrə hərbi komissarlıqların yerli hərbi idarə orqanlarından ibarət vahid şəbəkə təşkil edilir. Elə həmən gündən aprel ayının 8-i ölkəmizdə hərbi komissarlıqların təşkili günü kimi qeyd olunur. Dağıstan vilayət hərbi komissarlığı 18-ci il May ayının 2-də Temirxan Şurada tərkibinə Qorxmazov, Dahadayev, Səyidov, Xizriyev və digərləri daxil edilməklə Qızıl Ordunun hərbi işləri üzrə vilayət, uyez, quberniya və digər komissarlıqlarının yaradılması ilə formalaşması üçün yerli aparatın təşkili haqda Xalq Komissarları Şurasının direktivinə əsasən yaradılıb. Dairə hərbi komissarlıqları Port Petrovskdə, Dərbənddə, Temirxan Şurada təşkil edilir. Komissarlıqlar ilk növbədə Dağıstan ərazisində nizam intizamı qorumalı, yerlərdə Sovet hakimiyyətini müdafiə etməli və Qızıl Ordu sıralarına könüllüləri qəbul etməli idi. Vətəndaş müharibəsi gedişində də komissarlıqlar mühüm rol oynayıb. Böyük Vətən müharibəsi illərində və müharibədən sonrakı dövrdə komissarlıqlar geniş miqyaslı intensiv iş aparır. 1999-cu ildə Çeçen Respublikası tərəfindən qeyri-qanuni quldur formalaşmalarının təcavüzü zamanı xalq könüllülərindən komendant rotalarının təşkili Respublikanın hərbi komissarlıqları üçün sınağa çevrildi. Dağıstanın Atçılıq İdman Federasiyası aprelin 11-də Mahaçqala yaxınlığında Şimal Postdan Ağacaula tərəf Horse 05 klubunda 40 kilometr məsafəyə distant cıdır elan edir. Distant at qaçışları Respublikamız üçün çox nadirdir. İlk dəfə 2018-ci ildə Tarkitau yamaclığında hazırda Kixulay kimi tanınan qədim Əmirxan kənddə təşkil edilmişdi. Açlıq İdmanı Federasiyasının himayəsi altında bu yarışmanın keçirilməsində bu idman növünü həm də bütün dünya at idman növlərini Respublikada populyarlaşdırmaq məqsədi güdülür. Tədbirin aprelin 11-də saat 10-dan 15-ədə keçiriləcəyi planlaşdırılır. Müsabiqələr hazır ki, epidemioloji vəziyyət nəzərə alınaraq infeksiya risklərini minimuma endirərək təmassız məşqlərdən ibarətdir. Öz növbəsində təşkilatçılar yarışma zamanı bütün zəruri profilaktiki tədbirlərə əməl etməyi vəd edir. COVID-19 infeksiyasına yoluxmadığı barədə arayışı olan idmançıların iştirakına icazə verilir. Siz xəbərlər buraxılışını dinlədiniz.